Dəfələrlə yanğın hadisələri baş verib, tez və ya gec qarşısı da alınıb. Geç dedikdə isə söhbət yanğın söndürənlərin hadisə yerinə vaxtında çatmamasından gedir təbii ki. Belə məqamlarda da insanlar haqlı-haqsız yanğın söndürənləri günahlandırırlar. Hər kəs eyni sözü deyir. Onlar vaxtında çatsaydılar belə olmazdı. Amma bir nəfər belə bu gecikmənin əsas səbəbini görmür. İndi o kəslər ekrana yaxın əyləşsinlər, yanğın söndürənlərin hadisə yerinə niyə geç çatdıqlarını göstərəcəyik. Ünvan Nərmanov rayonu Əliyar Əliyev küçəsi 8. Hündür mərtəbəli binaların yerləşdiyi ərazidə pərakəndə şəkildə park edilən avtomobillər yaşayış sahəsinə gələn əsas yolu keçilməz edib. Binalardan birində yanğın baş verdiyini təsəvvür edək. Təbii ki, əraziyə yanğın söndürmə briqadaları çağırılır. Yarğın məlumatı daxil olandan təqribən 15 dəqiqə sonra Fövqəladə Hallar Nazirliyinin xüsusi texnikaları əraziyə çatır. Amma digər ki, texnikalar yanan yerə, yəni hadisə yerinə daxil ola bilmirlər. Yandı getdi. Bir nəfərin oduna hamı yanıb gedəcək burada. Biz neyə bilər, bizim əlimizdən nə gəlir? Neyə bilərik? Yəqin ki, bir müəyyən orqanlar bir nəticə çıxarsınlar da. Barış, nə hadisə baş verirsə də əgər deməli o evə işinə yandı, qutardı, getdi. Burada hər günümüz budur. Bax, saatlarla işdən yorğun ağın gəlib, burada da gözləyirik. Küçənin başında tıxacda qalan xüsusi texnikalar təqribən yarım saatdan sonra hadisə yerinə çatır. Təbii ki, bu da yanğının nə qədər gec bir müddətdə söndürülməsi və fəsadların nə qədər böyük olması deməkdir. Çətinliklə də olsa binanın həyətinə daxil olan texnikalar burada da süni maniyələrdən yaxa qurtara bilmir. Problem təkcə bununla bitmir. Texnikalar binanın həyətindəki ehtiyat su kənlərinə də yaxınlaşa bilmir. Səbəb həmin kənlərin sonradan salınan parkın daxilində uşaqlar üçün yaradılan atraksiyonların əhatəsində qalmasıdır. Real hadisələrdə isə itirilən hər dəqiqə can və mal itkisinə gətirib çıxarır. Şərti olaraq xilas etmə və yanğın söndürmə əməliyyatlarının həyata keçirilməsi deyək ki, mümkünsüz oldu. Yəni, əsl yanğın hadisəsi baş vermiş olsaydı, xilas etmə və söndürmə əməliyyatlarının keçirilməsində gecikmələr baş verəcək. İnzibati xətanın müəyyən edilmişdir artıq. Bu barədə müvafiq sənədləşmələrin aparılması, cavabdeh şəxslər barəsində protokolların tərtib edilməsi və adiyyat üzrə müraciətlərin edilməsi və bu məsələnin nəzarətə götürülməsidir. Təbii ki, paytaxtda əksər yeni yaşayış binalarının ərazisində vəziyyət eynidir. Dövlət Yanğın Nəzarəti Xidməti bunu nəzərə alaraq davamlı reydlər təşkil etməyi planlaşdırır. Gündüz Vaqifoğlu, Həsən Eltürk, ARB Xəbər.